Əvvəllər insanlar daha çox informasiya əldə etməyə, daha məlumatlı olmağa çalışırdılar. Müasir dövrdə əks proses baş verib. Artıq insanları informasiya özü axtarıb tapır. Lakin bu heç kimi sevindirmir. Araşdırmalar zamanı müəyyən olunub ki, insanların gün ərzində əldə etdiyi informasiyanın 99%-i yararsızdır. Lakin bu informasiya tullantıları beynimizə yüklənir, stres yaradır və ən vacibi, insanın əsas kapitalı olan vaxtını alır. Səhər yuxudan duranda da beynimiz təmiz olmur. Dünən aldığımız informasiyaların qalıqları hələ oradadır. Televizoru açan kimi onun üstünə yeni lazımsız informasiyalar əlavə olunur. Xəbərlər, reklam, musiqi və s. Evdən çıxıb işə gedərkən də yüzlərlə informasiya alırıq. Küçə reklamları, ictimai nəqliyyatdakı sərnişinlərin söhbətləri və s. Sosial şəbəkələrə giririksə, oradakı reklam banerləri, yeni statuslar, tanışların ad günləri barədə məlumat, kimin nəyi layiq etməsi və s. İşdə yeni tapışırıqlar, dedikodular, şayiələr, cərimələr və mükafatlar. Axşam evə qayıdarkən yol üstü girdiyimiz mağazadakı mallar, onların qiyməti, yararlılıq müddəti, endirimlər barədə informasiya, evdə ailə üzvlərinin danışdıqları, yenə internet, xəbər, kino və s. İnanın ki, bizim sadaladıqlarımız okeandan bir damladır. Bu nəhəng axının qarşısında insan özünü itirir. O artıq bu informasiyalar arasında seçim də edə bilmir. Ona əslində nə lazım olduğunu düşünmür. Beləliklə, informasiya asılılığı yaranır. Belə deyək də, faydalı informasiyadan başqa, faydasız informasiyalardan da öz faydam üçün istifadə etməyi bacarırım. Xeyr, eləsi olur ki, faydalı olmur da. Yarı faizi lazım olur, yarı faizi də lazım olur. İnsanların əksəriyyəti bu informasiya tullantıları arasında yaşadıqlarını bilirlər. Bəs bu lazımsız məlumatların mənbəyi haqqında Gəncə sakinləri nə düşünür və onunla necə mübarizə aparırlar? Lazımsız informasiyalardan qorunmaq üçün onlara gördükdə çalışıram kənarlaşım. Lazımsız informasiyadan özümü qorumaq üçün çalışıram ki, lazımı sosial şəbəkələrdən lazımı yerlərdən uzaq durum. Də lazımsız informasiyalara elə də çox əhəmiyyət vermirəm. Mütəxəssislər bu informasiya tullantılarından müdafiə olunmağı mütləq hesab edir. Əks halda hətta ciddi psixoloji problemlə də üzləşmək olar. Kompüterə həddindən artıq çox insanlarımızın informasiya meyilliyidir. Bu, özünə qapanmaya səbəb olur, ünsiyyət probleminə gətirib çıxardır, aqressivliyə gətirib çıxardır, insanların cəmiyyətdən uzaqlaşmasına gətirib çıxardır. Psixoloqlar ilk növbədə informasiya dietası tərtib etməyi və ona ciddi rəayət etməyi məsləhət görürlər. Məsələn, vaxtınızı təhsilə, bədii ədəbiyyat oxumağa, pozitiv musiqi qulaq asmaqla keçirə bilərsiniz. Tövsiyə edirəm ki, özləri üçün gündəlik iş rejimi qursunlar ki, gün ərzində ən çox nə qədər internetdən istifadə edə bilərəm və səmərəli istifadə eləməyə yolları nələrdir. Yəni, gün ərzində mən belə tövsiyə edərdim ki, ən çox 2-3 saat internetdən istifadə eləsinlər. Artıq təqdirdə, yəni bunun təcrübələrim nəticəsində də deyə bilərəm ki, düzgün istifadə edilməyən internetin insanın gündəlik iş rejiminə mənfi təsadları da çoxdur. Daha bir əlavə, müasir dövrdə əksər insanlar məhz internetdən, sosial şəbəkələrdən çoxlu informasiya aldıqları üçün bu sahədə də diqqətli olmaq lazımdır. Məsələn, sosial şəbəkələrdəki illər əvvəl yazıldığınız qruplardan, ulduzların səhifələrinə abunələrdən imtina etmək olar. İnformasiya əsrində yaşayırıq. Bu əsrin əsas xüsusiyyəti ondan ibarətdir ki, kimlərsə informasiyanı satıb ondan pul qazanır. Biz isə həmin o lazımsız informasiyanı bizə sırmağa razılıq verərək, onların daha çox pul qazanmasına köməkliyə edirik. Sizə nə lazım olduğunu özünüz müəyyən edin. Unutmayın, əsas kriteriya informasiyanın nə dərəcədə faydalı olmasıdır. Şüzar Eşkin, Bəsəyimur.